Vitamin D-nin çatışmazlığının birinci səbəbi yetərli günəşlənməməkdir. Qapalı ofis, qapalı geyim tərzi, istirahət günləri alış-veriş mərkəzlərində vaxt keçirmək, qapalı idman salonlarında, üzmə hovuzlarında idman etmək. Bunlar bütün hallarda insanoğlunun alışdığı günəş şüasından, təbii istilikdən, günəş enerjisindən məhrum qalması və vitamin D defisinə əsas səbəbdir. Eyni zamanda vitamin D-nin pəncərə arxasından, tül arxasından alınması da yol verilməz bir şeydir. İkinci səbəb, bağırsaqlardan vitamin D-nin sorulmasının bir problemin olmağı, müəyyən malabsorpsiya dediyimiz bağırsaq xəstəliklərinə bağlı vitamin D-nin sorulmasının bəzi problemlərin olması. Üçüncü səbəb isə, qaraciyər və böyrək xəstəliklərinə bağlı olaraq qəbul olunan vitamin D-nin aktiv hala gələ bilməməsi, vitamin D çatışmazlığa səbəb olur. Vitamin D-nin yetərli olunmağı kalsium və fosforun azalmasına, sümüklərdə bir kövrəlməyə, eyni zamanda uşaqlarda boy qısalığına, müəyyən sümük deformasiyalarına yol açmaqdadır. Yaşlanma özü də vitamin D-nin azalmağına səbəbdir. Tünd dərəli insanlar daha çox günəş şüası altında qalmaları olduğu halda az günəşlənmə onlarda da vitamin D çatışmazlığına gətirib çıxarır. Heyvani qidalar, süd, kərəyağ, balıq kimi qidalar baxmayaraq ki, az miqdarda orqanizm vitamin D tələbatını ödəmək üçün amma lazımdır. Misal üçün, vegetarian insanlarda da bu səbəbdən bu kimi üzərinə günəş düşən qidaların az qəbul olunmağı və bu kimi heyvani yağlı qidalar, heyvani qidaların az qəbulu da vitamin D çatışmazlığına səbəb ola bilər. Vitamin D çatışmazlığının bir səbəbi də bəzi dərman preparatların qəbuludur. Göbələk əleyhinə, vərəm əleyhinə, epilepsiya əleyhinə bəzi dərman preparatları var ki, steroidlər xüsusən qeyd etmək lazımdır. Bu kimi preparatların qəbulu vitamin D-nin sorulmasını ləngidir. Ona görə bu insanlar vitamin D çatışmazlığı üçün risk aşmaqdadırlar. Bir də vitamin D çatışmazlığının səbəbi günəş qoruyucu kremlərdir. Günəş qoruyucu kremlərin istifadəsi vitamin D-nin günəşlə dəriyə təmasını azaltdığı üçün bu hormonun sintezində bir əngəl olaraq bilinməkdədir.